Türkiye, Qafqazda sülh və sabitliyin olmasına böyük önəm verir. Haqq işində daim qardaş Azərbaycanın yanındayıq. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar növbəti dəfə bunu bütün dünyaya bəyan edib. Can qardaşımız Azərbaycan 30 yıldır işgal altındakı öz topraqlarını Qarabağ 44 gün sürən tək vatan hərəkatıyla Ermənistan işgalindən qurtarmışdır. Bu süreçte haklı davasında Azerbaycanlı kardeşlerimizin yanında olan Türkiye bundan sonra da tüm imkanlarıyla tek millet iki devlet anlayışıyla kardeşlerimizin yanında olmaya devam edecektir.